İlyas Əfəndiyev, Üç atılan. Mənim qohumum Çoban Rəşid. Mənim qohumum Çoban Ərşad Kürdobadan idi. Biz isə Qarabulaq şəhərində yaşayırdıq. Anamın atası Kürdobalı olduğundan orada çoxlu qohumumuz vardı. Kürdobalılar tərəkəmə idilər. Payızda, qışda qoyun quzularını haramı deyilən geniş düzənlikdə saxlayırdılar. Ailələri isə qışlaqda olurdu. Mayın 15-dən bütün Elad köçürdü yaylağa. Hərdən Kürdobalı qohumlarımıza qonaq getsək də, biz uşaqlar Ərşadı görməmişdik. Çünki o həmişə qoyun sürüsünün dalında olurdu. Mən Ərşadla yaman maraqlanırdım. Anam deyirdi ki, Ərşad hər dəfə qoyun kəsib soyanda isti-isti çiy quyruq yeyir. Mən isə lap ləzzətli xörəkdə də bir tikə quyruq yeyə bilməzdim. Sonra anam danışırdı ki, bəlgə davasında heç kəs Ərşadın qabağında dura bilməz. Sonra onu da eşitmişdim ki, Ərşad yaman həməyir gecə uğursudur. Xoş havalı bir payız günü artırmada oturub çay içdiyimiz zaman küçəyə açılan dal qapımız bəkdən döyüldü. Məndən kiçik bacım yüyürüb qapını açdı. Gördük başında qoyun dərisindən yekə, tüklü papaq. Əynində əldə toxunma yun şaldan pencək şal var. Ayaqlarında üstü toz basmış boğazlı çəkmə, belində qara qınlı enli xəncər, əlində sapı ceyran ayağından qamçı. Sifəti mis kimi qızarmış orta boylu, enlikürək bir oğlan gəldi. Anam onu görüb sevinclə səsləndi. Xoş gördük, Aymam oğlu, sən hara, bura hara, gəl otur görək. Oğlan yöndəmsiz halda yanını stolun qırağına qoyub, ayday qızı, dedi, neyniyək, çobanlıqdır dayına, əziz qohumları da görə bilmirsən, baş qarışır. Elə indi gəlməyimdə qəfil oldu. Anam dedi, yaxşı eləyib gəlmisən, gör nə vaxtdandır səni görmürəm. Ərşad birinci dəfə idi şəhərə gəlirdi. Deyirdi, soraqlaşa-soraqlaşa gəlib gördüm sizin küçə qapısında eyzən teleqraf simləridir. Öz-özümə dedim, bu poçt evidir ki, məni dolayıblar bu şəhərlilər. Atın boynuna vurub qayıtdım geri. Biz görüşdük. Ərşad dedi, axırda bir uşaq yenidən məni gətirdi bura. Sonra Ərşad aşağı həyətə düşüb qəşəng, cavan atını tövlədə rahatlayandan sonra bizə sovqat gətirdiyi toğlunu kəsib soyanda balaca qardaşım bundan soruşdu. Bəs niyə quyruğundan çiy-çiy yemirsən? Ərşad gülümsəyib. Sənin sözün sınınca düşmənin boynu sınsın, deyərək toğlunun quyruğundan bir şırım kəsib qar kimi dişləri ilə bir anda yedi. Mənə elə gəldi ki, onun bu dümağ dişləri canavar dişləri kimi itidir və o bu dişləri ilə bu saat bu toğlunun hamısını parçalayıb yeyə bilər. Balaca qardaşım yürüb heyrətlə anama xəbər verdi. Ərşad çiy quyruq yedi. Anam da uşağın həyəcanına gülümsəyib dedi. Ərşad canavardan dönüb. Qardaşım təkrar Ərşadın yanına yürüb soruşdu. Sən canavardan dönmüsən? Ərşad uşağın sözünə gülüb. Canavar nə köpək oğludur, qaqaş. Canavar məni görəndə qaçıb ilim-ilim itir. Ərşad bizimlə süfrədə oturub nahar eləyəndən sonra. Dayı qızı, dedi. Sənin yanına gəlməkdə bir mətləbim var. Nə mətləbdir? Deyə anam soruşdu. Eyvaz əmim məni el arasında xar eləyir. Anam dedi, elə şey olmaz. Başın üçün. Eyvaz dayın səni çox istəyirdi. Tavadım amam, yəni Ərşadın anası rəhmətə gedəndə sən lap balaca idin. Eyvaz dayın şəhərə gələndə eyzən sənin üçün konfet, paltar alıb aparardı. Amma indi belə eləyir. Axı nə eləyir? Sərvinazı mənə vermiş. Anam bəkdən güldü. Sərvinaz ki hələ uşaqdır. Uşaq niyə olur, ay tanrısız? Döşü başı göz çıxarır. Anam yenə güldü. 15 yaşı hələ tamam olmayıb. Sən də söz danışdın. Dayımın fikri ayrıdır. Nədir fikri? Deyirlər, Hacı Tanrıverdinin oğlunun elçilərinə söz verib. Hansı oğluna? O matışqıya oxşayan Nuriyə. Nuri ki hələ Bakıda oxuyur. Elə ona görə dayım da tədbirini çaşıb. Deyirmiş, Ərşad bisavadın, çobanın biridir. Deməli, Nuri gedib Bəkidə boynuna bir xalta keçirib deyin, bacıoğluya bir qoz. Anam gülümsəyib dedi. Nuri qəşəng oğlandı. Özü də institutda oxuyur. Nə olsun, ay tanrısız. Özün bilirsən ki, dayın oğlu bu qara Ərşad 100 heyləsinin boğazını bir göz qırpımında üzər. İndi əyyən başqadır mama oğlu. Ərşad bir neçə saniyə yana-yana baxıb dedi. Ay tanrısız, mən sənin üstünə gəlmişəm ki, şəhər adamsan. O dayımın başına bir ağıl qoyasan. Sən də belə deyirsən. Anam zarafat yana soruşdu. Bəs Sərvinazın könlü hansınızadır? Dayım hə deyəndən sonra qızın nə həddə var sözünü çevirsin. Anam eyni zarafatla dedi.
Qız səni istəməsə, necə məcbur eləmək olar? Ərşad büsbütün dilxor oldu. Onu bunu bilmirəm, dayı qızı. Bax, budur sana deyirəm. Əgər Sərvinazı mənə verməsələr, dayımı da öldürəcəm. O matışqıya oxşayan Nurunu da. Anam gülümsəyib dedi. Nə olsun, özünü də tutub basarlar qəzəmətə. Tapsalar tutarlar. Ərşad bu sözü deyib qalxdı ayağa. Anam soruşdu. Hara durursan? Ərşad qaşqabaqlı halda dedi. Gedirəm. Gecə düşüb. Qal yat, səhər gedərsən. Mən belə tikinti altında yata bilmərəm, dayı qızı. Gedəcəm. Bəs sən harda yatırsan? Deyə bacım təəccüblə soruşdu. Sanki Ərşadın acığı soydu. Mülayim ifadə ilə dedi. Qoyunun içində. Qarın, yağışın altında. Sonra anama dedi. Salamat olun, dayı qızı. Xahiş edirəm. Eyvaz dayım bura gələndə mənim sözümü ona çatdırarsan. Deyinən məni nahaq qana salmasın. Deyinən bacın oğlu anasının görünə and içib ki, öldü var, döndü yoxdur bu işdən. Ərşad qamçısını götürərək pilləkənləri sürətlə düşdü. Sonra atını tövlədən çıxararaq ayağını üzəngiyə qoymadan sıçradı yəhərin üstünə. Sonra bizə salamat olun deyib ayaqlarını tərpətdi. Qaşqa ürgə tərpənib axşamın alatoranlığı içində həyətdən çıxdı. Sonra mən anamdan soruşdum. Kürdoba ilə buranın arası neçə kilometrdir? 30-35 kilometr. Bacım dedi. Bu qaranlıqda o qədər yolu tək gedəcək? Nə olacaq Ərşada? Mən anamdan soruşdum. Ərşadın atası da çoban idi? Yox, deyə anam nə üçünsə gülümsədi. Ərşadın atası Seyid idi. Dedim, bəs anam zarafat eləyir. Çünki Kördobada Seyid olduğunu heç eşitməmişdim. Anamdan təkrar soruşdum ki, doğru deyirsən? Mənim belə təkidlə soruşmağımın səbəbi bir də o idi ki, Seyidlər mənim xəyalımda qapı-qapı gəzib nəzir yığan fağır adamlar idi. Anam eyni təbəssümlə dedi. Yox, əslində Seyid deyildi. Onu Eyvaz əmim Seyid eləmişdi. Nə cür axı? Anamın nağıl eləməyindən məlum oldu ki, günlərin bir günündə o taydan belində xəncər bir oğlan gəlib çıxır Kürdobaya. Kürdoba Araza yaxın idi. Demək oğlan Arazı keçib Cənubi Azərbaycandan gəlmişdi. Anamın əmsi Eyvaz soruşur ki, oğul, nəçisən? Oğlan cavab verir ki, heç nəçi. O tayda adam vurub qaçmışam. Kim idi vurduğun adam? Oğlan deyir, Rəhim xanın bacısı oğlu. Nə üstündə vurdun? Oğlan deyir, mazarratın biri idi. Obada bir əlsiz ayaqsızın qızına sataşmışdı. Namusum götürmədi vurdum. Eyvaz əmi soruşur, bəs o tayda kimin qaldı? Oğlan deyir, özümdən kiçik bir qardaşım qalıb. Mən Savalan dağının ətəklərində ərbab üçün qoyun saxlayırdım. Qardaşım da qaçaqdı. Eyvaz əmi soruşur. Niyə? Xanla düz gəlmirdi. Bəs niyə qardaşının yanına getmədin? Mümkün olmadı. Qardaşım Təbriz tərəfdə hərlənirdi. Mənsə Bəridə. Araz qırağında qoyun saxlayırdım. Eyvaz əmi zarafatçıl adam idi. Biraz fikirləşib oğlana deyir ki, bala, vaxta ki bizim obaya pənah gətirmisən, qorxma. Qoymarıq başından bir tük əski olsun. Ancaq gərək elə eləyək ki, nə şiş yansın, nə kabab. Oğlan soruşur, nə cür? Yəni elə eləyək ki, Rəhim xanın adamları duyuq düşməsinlər ki, sən bu obadasan. Yoxsa olarlar bizimlə qanlı. Özün bilirsən də, burada asqırırsan, o tayda eşdilir. Oğlan tutulub deyir, neynək? Mən baş götürüb gedərəm içərilərə. Eyvaz əmi deyir, heylə şey olmaz. Biz qapıya gələni boş qaytarmarıq. Adın nədir? Oğlan cavab verir ki, adım Tapdıqdır. Eyvaz əmi də deyir ki, hə, sən bugündən olursan Seyid Tapdıq. Oğlan deyir, axı mən Seyid deyiləm. Eyvaz əmi gülüb deyir, ay rəhmətliyin oğlu, dünyada neçə min Seyid var. Elə bilirsən onların hamısı elə peyğəmbər övladıdır. Sən bugündən Seyid Tapdıqsan vəssalam. Sonra anam nağıl eləyirdi ki, Eyvaz əmi Seyid Tapdığa öz yanlarında qarğıdan balaca bir çavustan tikdirib. Bir dəst yorğan döşək verir. Belinə göy qurşaq bağlatdırır. Özü də qonum qonşuya deyir ki, bu çox nəcib Seyidlərdəndir. Babası o tayda ocaqdır. Eyvaz əmi kimi mötəbər nəsildən olan adamın da sözü söz idi. Küy düşür oba cəmaatına. Seyid Tapdığın ziyarətinə gələn kim? Nəzir gətirən kim? Ağa, cəddinə fəda olum deyib, qabağında diz çökən kim? Yavaş-yavaş Seyidin sorağı qonşu kəndlərə, obalara da yayılır. Seyid Tapdıq başlayır varlanmağa. Qoyun sürüsü düzəldir, ağ alaçıq qayırtdırır. Sonra da Eyvaz əminin bacısı tavada müştəri çıxır. Eyvaz əmi bunu eşidəndə az qalır dünyanı dağıtsın. Tavada neçə-neçə adlı sanlı yerlərdən istəyiblər, verməyiblər.
İndi gəlsin gədənin biri istəsin. Eyvaz əmi Seyidi xəlvətə çəkib. Adə, köpək oğlu, deyir. Başına hava gəlib nədir? Səni mən yalandan Seyid elədim ki, acından ölməyəsən. İndi qudurub mənim bacımı almaq istəyirsən. Bu saat açıb hər şeyi cəmaata deyəcəm. Ondan sonra görüm necə Seyid olursan. Səndə mi Seyid tapdıq da, girməli kol deyilmiş. Eyvaz əmiyə cavab verir ki, əşi, birinci budur ki, sən bundan sonra durub desən ki, mənim Seyid olmağım yalandır, heç kəs inanmaz. Deyərlər görən kişinin acığı tutub nədir? İkinci də budur ki, qızın öz arzusu da belədir. Eyvaz əmi hirslənib and içir ki, əgər bu yalan olsa, səni it kimi öldürəcəm. Sonra çağırıb Tavatdan soruşur ki, bacı, sən o həmşəri gedəsinə getmək istəyirsən? Qız təəccüblə qardaşına baxıb deyir, qağa, sən ağanın haqqında belə niyə danışırsan? Əstağfurullah elə, günahdır. Axı özün deyirdin ki, o böyük Seyiddir. Mən yalandan söz çıxarmışdım, deyib Eyvaz əmi qışqırır. Qız da cavab verir ki, bıy, o boyda da yalan olar. Camaat tökülüb ağanın ziyarətinə gəlir, ətəyini öpür. Babası da o tayda ocaqdır. Eyvaz əmi yanıb tökülür. Yaxşı deyir. Mən onu biabır eləyib buradan qovum, sən də bax. Tavat cavab vermir. Ancaq Eyvaz əminin arvadına deyir. Qardaşıma xəbər ver ki, mən ölsəm də, qalsam da ağıya gedəcəm. Yoxsa günaha bataram. Anam danışırdı ki, ağa çox yaraşıqlı, boylu buxunlu oğlan idi. Eyvaz əmi baxıb görür ki, daha ağanın qabağında durmaq mümkün deyil. Nailac qalıb Tavadın ağıya getməsinə razılıq verir. Sonra bu yalançı ağalıq başlayır ayağa çıdarlanmış erkək day kimi tapdığı darıxdırmağa. Savalan dağlarında keçirdiyi həyatı xatırlayıb öz-özünə deyir. Əşi, onda ərbaba muzdur olsam da, heç kəsdən gözü kölgəliyim yox idi. Savalanın o güllü çiçəkli yaylaqlarında papağıma əyri qoyub gəzirdim. Amma indi utanmışa, qısılmışa dönmüşəm. Elə bilirəm ki, birdən o taydakılardan biri böyürdən çıxıb deyəcək, sən Cəbi oğlu tapdıq deyilsən. Bu göy qurşaq zat nədir? Nə vaxtdan dönüb Seyid olmusan? Buna görə də tapdıq əvvəlcə göy qurşağını belindən açıb, bir tərəfindən qoburlu qəmi ilə bıçaq itiliyən sətil asılmış, keçmiş qayış kəmərini bağlayır. Günlərini eyzən qışda haramıda, yayda isə dağlarda qoyun quzunun arasında keçirir ki, cəmaat onun seyidliyini yaddan çıxarsın. Bir neçə müddətdən sonra tapdığın o tayda, yəni İranda qaçaq olan kiçik qardaşı Kərbəlayı Əsəd bu taya keçib tapdığı tapır. Özü də Kürdobadan evlənib orada qalır. Tapdıq da övladlarını Seyid adlandırmır. Çöllərdə, dağlarda səlləmi həyat keçirən tərəkəmələr yavaş-yavaş tapdığın ağalığını unudurlar. Sonralar qardaşı Kərbəlayı Əsəd bu seyidlik əhvalatının necə məsələ olduğunu soruşanda tapdıq deyir. Əşi, o vaxt mən İrandan təzə köçəndə Eyvaz əmi bir zarafat elədi, cəmaat da inandı. İndi əgər bir adam desə ki, bu çoban Ərşad Seyiddir, yoldaşları gülüb lağa qoyar. Çoban Ərşadın aşiqliyi. Sərvinaza nişan gələn qoyunların qəribə macərası. Qış idi. Ərşad da o biri çobanlarla birlikdə haramıda qoyun saxlayırdı. Birlikdə deyəndə ki, hələ kolxoz qurulmamışdı. Ona görə də haramıda hər kəsin öz binəsi, öz sürüsü var idi. Ərşadın bacısı Narıngül özündən 30 yaş böyük, hallı, varlı bir kişiyə getmişdi. Ərşad kiçik qardaşı Əli ilə olurdu. İndi qardaşı ilə bəslədikləri bu sürünü də o çobanlıqla qazanmışdı. Yəni yaşı 18-ə çatanda gedib Təhlə deyilən Tərəkəmə obasında Hacı Kərimə çoban olmuşdu. Məlumdur ki, qoyun artımlı heyvandır. Ərşadın hər il haqqına düşən qoyunlar da doğub törüyirdilər. 4 ildən sonra o 80 sağmal qoyunla Kürdobaya qayıtdı. Sürü getdikcə artdı. Yununu, erkəkləri satıb yaylağa, arana köçmək üçün 2 at aldı. Alaçıq keçəsi düzəltdirdi. Dişi qoyunları da yaylaqda, aranda gecə-gündüz bəsləməyə başlayıb sayını ildən ilə artırdı. Ona görə də indi əməlli başlı bir sürüsü var idi. Budur, günlərin bir günündə qışlaqdan çörək filan gətirməyə gedən bir çoban xəbər gətirdi ki, zalim Ərşad, nə durmusan? Dayın Sərvinazı nişanladı Hacı Tanrıverdinin oğlu Nuriya. Az qaldı Ərşadın başına hava gəlsin. Zalim oğlu dedi. Bəlkə zarafat eləyib məni yerimdən oynadırsan. Ay tanrısız, nişanı bax bu gözümlə gördüm. 4 saz erkək, bir at tükü düyü, qənd çay gəlmişdi. Neçə dəst məxmər, qanovuz paltar gəlmişdi.
Ərşad üstünü qar basmış çomada 7 saat üzü qoyulu yatdı. Gecə qaranlıq düşəndə Əliyə dedi ki, sən sürüdən müğayət ol. Mən getdim qışlağa. Haramı ilə qışlağın arası azı 25 kilometr idi. Qışda haramada çobanlar at saxlamırdılar, ancaq qoyun saxlayırdılar. Ona görə də Ərşad göz-gözü görməyən qış gecəsində qar basmış çöl biyabanla ulduzları tuş tutub, Kürdobaya tərəf payı-piyada addımlayırdı. Yaman soyuq idi. Amma Ərşadın ağzından Ziyadxan oğlu Aşıq Kərəm kimi alov çıxırdı. Kərəm əslinin eşqinə yanırdı. Ərşad da Sərvinazın eşqi ilə alışıb yanırdı. Səni cəhənnəm oduna yanasan, qara keşiş. Sənin bağrın od tutub yansın, Eyvaz dayı. Sərvinaz kimi bir canı götürüb verirsən Matışqa Nuriyə. Nə var, Bəkidə oxuyur. Nə var, Hacı Tanrıverdinin qoyunu çoxdur. Atı, dəvəsi çoxdur. Ay evin tikilsin, dayı. İnsafdırmı ki, Sərvinaz kimi canı dünya malına satasan? Ayrı vaxt deyirsən ki, Tavadın uşaqları gözümün işığıdır. Amma iş işə gələndə qızı verirsən Hacı Tanrıverdinin Matışqa oğluna. Nəhayət uzaqdan itlərin hürüşməsi eşidildi. Heç yerdən işıq gəlmirdi. Demək oba yatmışdı. Dayısıgilin iri, sərt iti Ərşadın qarasını alıb qəzəblə hürə-hürə o yandan bəri götürüldü. Yaxınlaşdıqda Ərşad dedi, nə var, ay it? İt onu tanıyıb səsini kəsdi. Ərşad yavaş-yavaş dayısıgilin damına yaxınlaşıb dayandı. Diqqətlə qulaq asdı. İçərdən heç bir səsləmir gəlmirdi. Sonra ehtiyatla tövləyə yanaşıb, balaca fərsiz kilidi asanlıqla burub sındırdı. Ərşad bilirdi ki, nişan bugün gəldiyi üçün Hacı Tanrıverdinin erkəklərini dayısı hələ haramıya göndərməyib. Qapını açıb girdi içəri. Qoyunlar qaranlıqda ürküb qalxdılar. Tövlənin yuxarı tərəfində bağlanan inəklər köfşəklərini kəsdilər. Ərşad bayıra işıq düşməsin deyə qapını örtüb kibrit çəkərək baxdı. Nişana gətirilmiş 3 saz öyəc və iri buynuzlu nəhəng qoç ayaq üstə dayanıb çobana baxırdı. Ərşad qapını açıb ustufca qoyunları bayıra çıxartdı. Fikirləşdi ki, bu erkəklər yaxşı pula gedər. 4-ünü də qovub aparsın Afşara. Orada keçmiş oğru dostu Şahmarın vasitəsilə ötürsün getsin. Amma fikirləşdi ki, Nuru əhvalatı bilsə gülüb deyəcək. O nə kişidir ki, pul üçün qoyun oğurlayıb satır. Qoy Nuru görsün ki, Ərşad ona da, onun qoyununa da tüpürür. Ərşad öz ovunun üstünə mərdi-mərdanə atılan pələngdir. Sonra ayrı itləri duyuq salmamaq üçün hər yerdə çöllə gedərək qoyunları qovub apardı düz Hacı Tanrıverdinin qapısına. Hacı Tanrıverdi ilə onlar qonşu idilər. Hürə-hürə tökülüb gələn itlər Ərşadı tanıyıb quyruqlarını buladılar. Hacının da qoyunları haramıda olduğu üçün ağılları boş idi. Ərşad ağılın qapısını açıb erkəkləri saldı içəri. Sonra Matışqa Nurunun qarasına yağlı bir söyüş söyüb fikirləşdi ki, elə bu özü də bəsdir. Qoy bilsin ki, Ərşadın istəklisinə müştəri çıxanın nişanını belə eləyərlər. Sonra öz qapılarına gəlib dəvəliyə girdi. Ərşad lap uşaq olanda Atasıgil bu tövlədə dəvə saxlayardı. Artıq çoxdan idi ki, dəvə yox idi. Ona görə də indi dəvəlik xarabalıq oxşayırdı. Ərşad bilirdi ki, əmisi qaçaq Kərbəlayı Əsəd vurulandan sonra rəhmətlik anası onun üç atılan tüfəngini 3 qatar patronla birlikdə köhnə keçiyə bükərək gətirib həmin bu dəvəlikdə torpağa bastırıb. Üstünə də çırçırpı töküb. El adəti idi. İgidin tüfəngi gərək ayrı ələ keçməsin. Tüfəngin yerini o zaman balaca uşaq olan Ərşaddan başqa heç kəs bilmirdi. Anası Ərşada tapşırdı ki, bax, tüfəngin yerini heç kəsə demə. Ərşad da heç kəsə deməmişdi. Əmisi qaçaq Kərbəlayı Əsədin xatirəsi onun üçün əziz idi. O həmişə əmisinin keçmiş igidlikləri ilə fəxr edirdi. Yadına güclə gəlirdi ki, Kərbəlayı Əsəd üzündə tək-tük çopuru olan əsmər bənizli bir adam idi. Özü də qaçaq Nəbi, qaçaq Süleyman kimi igidlikdə, səxavətdə ad almışdı. O da Ərşadın yadında idi ki, Atasıgilin düşmənlərindən 2 nəfər bellərinə üfürülmüş dağarcıq bağlayaraq, qaranlıq bir gecədə Arazı Bəritaya keçib, Ərşadgilin damlarının bacasından qaçaq Kərbəlayı Əsədi vurmuşdular. Kərbəlayı Əsədin oğlu Mədəd ilə Ərşad böyüdükdən sonra öyrənib bilmişdilər ki, Kərbəlayı Əsədi vuran İranlılara Ərşadgilin damını tuşudan dəyirmançı Nəcəfqulunun oğlu Mərdimazar Şahverdi olub. Ona görə də hərləyirdilər ki, girəvə düşən kimi onu öldürsünlər. Ancaq kimsə onlardan qabağa düşərək Mərdimazar Şahverdini öldürüb, dəyirman arxının böyrünə atmışdı. Çünki Şahverdi yalançı şahidlik eləyib çox adamı nahaqdan tutturubmuş.
İndi bu qaranlıq gecədə dəvəliyə girəndə anasının o tapşırığı bir niskil kimi Ərşadın yadına düşdü. Ay zalım dünya, deyib ah çəkdi. Sonra öz-özünə dedi. Adə, Seyid oğlu. Yoldaşları bəzən zarafatla ona belə deyirdilər. Düşmən qabağında qolun boşalmasın. Sonra çırçırpını o yan bu yana eləyib, xəncəri ilə qaranlıqda yeri oyub, keçiyə bükülmüş tüfəngi çıxartdı. Kibrit çəkib baxdı. Sən bu dünyanın işinə bax. Rəhmətlik anam necə qoyubsa, tüfəngdə, patronlar da elə heyləcə qalıb. Heç bir tikədə patsat atmayıb. Yazıq arvad keçənin hikmətini bilirmiş. Anasının əli dəyən bu keçə parçası Ərşadın ürəyini kövrətdi. Ərşad tüfəngin çaxmağını açıb bir-iki dəfə irəli geri çəkdi. Patronla dolu kəmərlərdən birini götürüb çiyninə saldı. O biri ikisini isə yenə həmin keçiyə büküb bastırdı torpağa. Sonra bayıra çıxıb ətrafı diqqətlə danatladı. Xoruzun 3-cü banı idi. Oba yatmışdı. Ərşad bacısıgilin damına yaxınlaşıb, his basmış taxta qapını bir-iki dəfə ustufça vurdu. Kimsən? Deyə bacısı Narıngül soruşdu. Ərşad dedi. Qapını aç, mənəm. Qapı cırıltı ilə açıldı. Bacısı soruşdu. Nə olub qağa? Heç nə, yer içəri. Qabaqca bacısı. Ardınca da Ərşad girdilər dama. Ərşad soruşdu. Bəs ərin hanı? Gəlin cavab verdi ki, axşam getdi şəhərə, həftə bazarına. İnək doğdu? Yox hələ. Ərşad torpaq döşəmənin üstündə, köhnə yorğan döşəkdə yatışan uşaqlara bir nəzər salıb soruşdu. Qatıq varsa, bir parça suya çal ver. Gəlin mis parç dolusu ovduq qayırdı. Ərşad parçı bir nəfəsə başını çəkib qaytardı. Gəlin dedi. Yanını yerə qoysana, ay tanrısız. Ərşad dedi. Oturmuram, qayıdıram haramya. Bəs niyə gəlmişdin? Ərşad onun sözünə cavab verməyib dedi. Səhərin gözü açılan kimi gedib Eyvaz dayıma deyərsən. Ərşad anamızın görünə and içdi ki, əgər Sərvinazı mənə verməyib, Hacı Tanrıverdinin oğluna versə, dayımı da, Hacı Tanrıverdinin oğlunu da öldürüb qaçaq olacam. Gəlin içini çəkib dedi. Qağa, mən kişiyə heylə sözü necə deyim? Sənə borcu qalmayıb. Nə cür tapşırıram, heylə də deyərsən. Eşitdin? Gəlin dedi. Ay tanrısız, sənə dünyada qız əskiliyi deyil ki, niyə gərək araya qan salasan? Ərşad cavab verdi. Bu yolda öldü var, döndü yoxdur. Sözlərimi necə demişəm, heylə də dayıma çatdırarsan. Gəlin soruşdu. Qağa, bu tüfəng hardandı? Hardandı özüm bilərəm. Sən arvad xeyli alsan, neynirsən hardandı? Ərşad bunu deyib damdan çıxdı və hər yerdə çöl yolu ilə haramya tərəf yol saldı. İndi sizə kimdən xəbər verim? Eyvaz əminin gözü çoxdan Hacı Tanrıverdinin sürüsündəki qoçlardaydı. Çünki o qoçlar təkcə Kürdobada deyil, bütün mahalda ən cins heyvan sayılırdı. O qoçların törəməsinin ətinə, yununa söz yox idi. Hacı erkəkləri göndərib Qarabulaq, Ağdam bazarlarındakı qəssab müştərilərinə satardı. Döllük qoçları isə heç kəsə verməzdi. İndi hacının 3 buruq buynuzlu sarı kərə qoçu nişan taxtaya göndərməsi böyük haqq hesab idi. Eyvaz əmi tezdən durdu ki, nişan üçün gələn erkəklərdən birini saxlayıb, qalanlarını göndərsin haramdakı sürüsünə. Ancaq baxıb gördü ki, qoyunlardan əsər əlamət yoxdur. Tövlənin qapısına vurulan kilidi də sındırıb atıblar yerə. Eyvaz əmi qara, taxta qutusunu açıb, iri papiros büküb müştüyünə qoyaraq yandırdı. Sakit halda bir-iki nəfəs çəkəndən sonra, anasını çoxdan boşadığı böyük oğlu Şamxala dedi. Boynuna qamış ölçüm sənin kimi oğlun ki, gəlib qapısından qoyun oğurlayırlar. Şamxal da qızarıb pörtüb cavab verdi ki, əşşi, elə hər nə oldu məni danlayırsan. Sənə neçə dəfə demişəm ki, bizim bu it sümsüyün biridir. Qabağına bir tikə şey atan kimi allanandı. Bu gecə bir dəfə ağzını açmayıb. Eyvaz əminin arvadı Zərəfşanın Şamxalla ögey oğlu ilə arası yox idi. Ərinə dedi, yox, it gecə 3-4 ağız hürdü. Özü də başa düşdüm ki, adama hürür. Bəs niyə məni səsləmirdin? Eyvaz əmi acıqlı soruşdu. Nə bilim, qıymadım. Eyvaz əmi yenə də uzun, qırmızı müştüyünü sümürüb dedi. Cəmaat içində yamanca biabır olduq. Zərəfşan dedi. Yüzü söz deyə, düşman işidir. İndi sizə kimdən deyim? Hacı Tanrıverdigildən. Hacı səhər tezdən dəstəmaz almaq üçün qara avtofanı əlinə alıb bayıra çıxanda gördü ki, dünən nişan üçün Eyvazın qapısına apardığı 4 heyvanın 4-ü də boy-boya verib. Durub ağılda. Hacı öz-özünə dedi. Lənət şeytana, bu nə əhvalatdır? Bəlkə heyvanlar təzib gəlib qapıya? Ancaq xeyir.
Ağılın qapısı əməlli başlı örtülüb. Ağacı da dalına qoyulub ki, heyvanlar bayıra çıxmasın. Deməli, heyvanları gecə özləri gətirib salıblar ağıla. Belə çıxır ki, nişanı geri qaytarıblar. Necə yəni? Mənim nişanımı geri qaytarmaq? Hacının arvadı Gülgəz əhvalatı biləndə əlini belinə vurub. Hə, dedi. Hacı, bu o qancığın işidir. Hacı Tanrıverdi bilirdi ki, Gülgəz o qancıq dedikdə Eyvaz əminin arvadı Zərəfşanı nəzərdə tutur. Eyvaz əmi lap cavan vaxtı anasının, qohum əqrəbasının məsləhəti ilə evləndiyi birinci arvadını cəmi 2 il saxlayıb boşayandan sonra Gülgəzlə aşiq məşuq olmuşdu. Eyzən qamışlıqda, orada-burada görüşmüşdülər. Deyirlər Gülgəzin anası özü onların görüşməyinə şərait yaradırmış. Amma birdən necə oldusa, Eyvaz əmi Zərəfşanı götürüb qaçdı. Dedilər Zərəfşanın anası cadu eləyib. Uzun vaxt Gülgəzin ürəyi köz bağladı. İndi də Zərəfşanın adı gələndə yarası qövr eləyirdi. Oğlu Nurunun Zərəfşanın qızı Sərvinaza bənd olduğunu biləndə ay arası, gün arası qaldı. Sərvinaza qanı qaynayırdı. Çünki Eyvaz əminin belindən gəlmişdi. Yanıb tökülürdü. Çünki Sərvinaz o qancığın qarnından çıxmışdı. Amma hacının rəyini biləndə daha dinib danışmadı. Neynək dedi. Allah xeyir versin. İndi qoyunların qaytarılmağını görəndə fikirləşdi ki, yəqin o qancıq heç əvvəldən qızı vermək istəmirmiş. Mənə görə vermək istəmirmiş. Qızı da öyrədib kişini yoldan çıxarıblar. Yəqin məni yandırmaq istəyib. Odur ki, hirsli-hirsli dedi. Allah səni yandırsın. Hacı arvadına hirsləndi. Əgər, dedi, qızı vermək fikirləri yox idisə, niyə razı olurdular? Gülgəz acıqlı-acıqlı cavab verdi ki, mən nə bilim, o qancığın min cüt fitnəsi fiili var. Hacının Gülgəzlə Eyvaz əminin keçmiş aşiq məşuqluğundan xəbəri yox idi. Hacı fikirləşdi ki, Eyvaz yaxşı nəsildən olsa da, bir sözə inanan adamdır. Yəqin hansı düşmən isə başına ağıl qoyub ki, geri qaytar nişanı. Sonra hacı onu da fikirləşdi ki, qız ağacı, qoz ağacı. Hərə bir selvi atar. Vermirlər, cəhənnəmə versinlər. Nuru padşah balası kimi oğlandı. İstəsə lap komissar qızı alar. Hacı sakit halda dəstəmazını aldı. Dama girərək təzə ağ keçənin üstündə namazını qıldı. Bu zaman kəhər madyanı minib, köndələn çaya su varmağa aparan Şamxal gördü ki, sən ölməyəsən. Dünən nişana gələn 3 erkəklə sarı kərə qoç odur, durub Hacı Tanrıverdinin öz ağlında. Bu nə işdir, ay tanrısız? Şamxal atı suvarıb dördəmə çapdı öz yurtlarına. Eyvaz əmi atdan yerə sıçrayaraq tövşiyə-tövşiyə danışan oğluna qulaq asıb dedi. Heylə şey olmaz, səhv salmısan. Şamxal and içib dedi. Əşşi, istəyirsən özün get bax. Eyvaz əmi hey qırmızı müştüyü sümürür, baş aça bilmirdi ki, bu nə əhvalatdır. Niyə gərək hacı bu tezliklə nişarı geri qaytarsın? Özü də bu cür. Axı niyə? Nə səbəbə? Dünənlə bu səhərin arasında bizim nə günahımız olub? Camaat da deyəcək, görəsən Eyvazın qızı necəymiş ki, hacı nişanı geri götürüb. O tərəfdə də hacı nə qədər özünü tox tutmağa çalışsa da olmurdu. Hirs kişini boğurdu. El ağzı, çuval ağzı. Hərə bir söz danışacaq. Bir istədi atı minib gedib Eyvazdan soruşsun ki, balam, bu nə əhvalatdır? Gülgəz dedi. Mən razı olmaram ki, sənin kimi dağdan ağır kişi durub Lotu Tellinin qızı Zərəfşanın qapısına getsin. Mənim oğlum Bəki kimi yerdə oxuyur. Şəkil kimi oğlandı. Qadam o Zərəfşanın lap ürəyinə. Hacının əziz canı üçün. Heç əvvəldən mənim bu işə könlüm yox idi. Ancaq hacı dağdan ağır adam olsa da, içəridən sakit ola bilmirdi. Hacı istəyirdi ki, Kərbəlayı İbxanın nəsli kimi cins nəsillə qohum olsun. İndi əyyən başqadır. Bir də gördü Nuru Bakıdan bir matışqa götürüb gəldi. Ya da bir mərdimazarın qızından yapışıb hacının sümüyünü iç sümüyünə caladı. Həmin bu vaxt Zərəfşan damda oturub qabağındakı yaxşora, qaynanmış südə hələ də əlini vurmayıb, hey qırmızı müştüyünü tüstülədən ərinin qabağında yerə çöküb dedi. Yaxşı iş var axı əşi. Nə iş? İndicə Narıngül məni çağırdı damın dalına. Deyir, bibi, gecənin yarısı bir də gördüm Ərşad çiynində tüfəng patrondaş, qaranəfəs gəldi ki, eşitmişəm dayım Sərvinazı Hacı Tanrıverdinin oğluna nişanlayıb. Eyvaz əmi hövsələdən çıxıb soruşdu. Nə olsun? And içib ki, əgər qızı mənə verməyib, hacının oğluna versələr, dayımı da, o oğlanı da öldürüb qaçaq olacam. Deyib, 2 dünya bir olsa Sərvinaz mənimdir. Qələt eləyib, başını da daşın yekəsinə döyüb, deyə Eyvaz əmi özündən çıxdı. Həmşəri tapdığım belindən gələndən yaxşı iş baş verməz ki, o qızı doğrayıb itə ataram, amma tapdığın oğluna vermərəm.
Arvad gördü ki, kişi yaman hirsləndi. Ona görə də daha bir söz deməyib qalxıb damdan çıxdı. Doğrudur, Eyvaz əmi vaxtı ilə obanın igidlərindən hesab olunurdu. Yaxşı at minən, nişan atan, əldən iti bir oğlan idi. Amma canın əzizləyən adam idi. Yaxşı yeyib içməyi, yaxşı yaşamağı, dünyadan ləzzət çəkməyi xoşlayırdı. Ona görə də fikirləşdi ki, bu Ərşad alçadadmazın biridir. Bütün ömrü dağda daşda keçib. Qanmır, qandırmır. Beynine yerləşdiyi öldürdü. Ondan sonra nə olacaq? Ona görə də elə bir qəzəbinin üstünə bir sənək soyuq su tökdülər. Öz-özünə dedi. Yox, burada acıqla iş görmək olmaz. Kərbəlayı İbixan babam havaya deməyib ki, həmişə 100 ölç, bir biç. Yaxşısı budur, qanmazın başına ağıl qoy, dilə tut onu. Ancaq Hacıgelin bu nişanı geri aparmaqları axı necə işdi? İndi ki belə idi, bəs gətirdikləri o biri şeyləri, qəndi, çayı, qız üçün paltarlıq parçaları niyə geri istəmirlər? Yoxsa daha onları istəməyə üzləri gəlmir? Sonra Eyvaz əmi təzə papiros büküb yandıraraq bir-iki nəfəs alandan sonra yumşalıb öz-özünə dedi. Düzdür, Ərşad binəva tavadın yadigarıdır. Ancaq axı Ərşad onsuz da özümüzünküdür. Bərk gündə nə mən onun dalından qaçanam, nə də o mənim. İndi tüfəng götürüb qələt eləməyinə baxma. Hacı Tanrıverdi də köklü nəsildəndir. Obada ondan çox qoyunu, ondan çox atı dəvəsi olan yoxdur. Düzdür, bolşeviklər gələndən sonra kişinin dövləti xeyli azaldı. Amma elə indi də 7 arxa dönəninə bəsdir. Bir var ki, Sərvinaz Hacı Tanrıverdinin gəlini ola. Bir də var Ərşada gedə. Hacının oğlu Bakıda böyük məktəbdə oxuyur. Bugün sabah injener olacaq. Ərşad kimi ömrü boyu dağda daşda. Əynində keçə cürcənə qoyunun dalınca hərlənməyəcək. İndi əyyam başqadır. Əyyam get-gedə dəyişilir. Sərvinaz da obada taysız gözəl idi. Sərvinaz əynində təzə güllü çitdən uzun tuman, qanovuz arxalıq, zərxara köynək, belində enli gümüş kəmər, başında ağ kəlaxayı, ayaqlarında alabəzək corabla qırmızı məs gülə-gülə dama yürüyüb. Əmi, dedi, atasına əmi deyirdi. Obaya fındıq satan gəlib, pul ver alaq. Eyvaz əmi xəfif gülümsəyərək arxalığının cibindən bir kağız pul çıxarıb qıza uzatdı. Bir anan alsın. Sərvinaz pulu alıb yüyürə-yüyürə damdan çıxdı. Eyvaz əmi qızın ardınca baxıb xoş ifadə ilə başını buladı. Az qalıb 15 yaşı tamam olsun. Yenə uşaqlığı başındadır. Ərköyün böyütmüşük. Sonra onu da xatırladı ki, lap bir il bundan qabağacan qız oğlan kimi işlər tuturdu. Heç vaxt qardaşlarının tərkinə minmirdi. Deyirdi gərək qabağa mən minəm. Ona görə də həmişə yaylağa, ya haramya köçəndə məcbur olurdular ona təkcə bir yəhərli at versinlər. Çünki başqa qız gəlin kimi dəviyə minib yükün üstündə də oturmaq istəmirdi. Yaylağa köç zamanı adət idi. Çınarlı düzə çatanda atlılar çadıra çıxardılar. Sərvinaz da onlardan geri qalmırdı. Amma bir işdə çox böyük səhv elədi ki, o vaxt qızı da oğlu kimi məktəbə qoymadı. Şamxalı da oxutmadı. Fikir elədim ki, qoyun quzuya da baxan lazımdır. Şamxal da qoy heyvanın üstündə olsun. Tərəkəməçilik eləsin. O da ki, belə əfəl çıxdı. Əslində Şamxal əfəl oğlan deyildi. Hətta mən deyərdim, ağıllı idi. Ancaq oğurluq bacarmırdı. Ona görə də nə ailədə hörməti vardı, nə də obada. Sayılan cahıl deyildi. Eyvaz əmi istəyirdi ki, Şamxal da Ərşad kimi gecədə bir qoyun gətirsin. Əlbəttə, o bunu açıq demirdi, amma belə düşünürdü. Tərəkəmələr oğurluğa hər şeydən əvvəl bir igidlik kimi baxırdılar. Eyvaz əmi qalxıb uzun saçaqlı yapıncını çiyninə salıb ağır addımlarla bayıra çıxaraq obanın ortasına tərəf yeridi. Obanın ortasındakı təpəni qalxıb o biri üzənəndə. Bir də gördü ki, Hacı Tanrıverdi çiynində Xorasan kürkü dayanıb lap meydanın ortasında. Çubuğunu tüstülədir. Eyvaz əmi bir istədi geri qayıtsın. Amma fikirləşdi ki, niyə qayıdım? Mənim ki bir günahım yoxdur. Getmək lazımdırsa, qoy Hacı getsin. Hacı Eyvaz əminin yavaş-yavaş yaxınlaşdığını gördü. Amma özünü elə tutdu ki, elə bil görmüş. Eyvaz əmi 10 addımlıqda ayaq saxlayıb soyuq ifadə ilə dedi. Salam Hacı. Hər şey bir yana. Axı nə qədər də olsa, Hacı mahalın ən varlı, ən hörmətli adamlarından idi. Hacı başını asta tərpətməklə salamı aldı. Eyvaz əmi cəsarətli adam idi. Boğazını arıtlayıb. Ay Hacı, dedi. Vaxtda ki gecə qoyunları aparmısan, onda zəhmət çək, adam göndər, nişana gələn o biri şeyləri də aparsın. Ya izin ver, biz özümüz göndərək. Hacı dağdan ağır adam idi. Onu yerindən oynatmaq olmazdı.
Bir xeyli sükutdan sonra Hacı Eyvaz əminin üzünə baxmadan sakit səslə dedi: "Qoyunları biz aparmamışıq." Eyvaz əmi tez cinlənən adam idi. O saat özündən çıxdı. "Necə yəni biz aparmamışıq? Qoyunun əli qolu yoxdur ki, kilidi sındırıb qapını açıb birbaşa gəlib girsin sənin ağılına." Hacı Eyvaz əmiyə təəccüblü bir nəzər salıb təkrar etdi: "Qoyunların gəlib ağla girməyindən bizdə heç kəsin xəbəri yoxdur." Sonra Hacı daş kimi ağır ifadə ilə əlavə elədi: "Nişanı geri qaytarmaq fikrinə düşmüsənsə, belə kələklər sənə yaraşmaz. Sən Kərbəlayı İbixanın nəvəsisən." Əgər Hacı mahalda ən hörmətli adamlardan biri hesab olunursa, Eyvaz əminin də bu saat hökumət içində Surxay kimi qardaş oğlu var. Özü də keçmişini götürsən, Hacı Tanrıverdidən də köklü nəsildəndir. Niyə gərək söz altında qalsın? Eyvaz əmi qaşqabağını töküb: "Kələk nədir, Hacı?" dedi. Yaxşı danış." Hacı bir tükü belə tərpənmədən sakit səslə 3-cü dəfə təkrar etdi ki, qoyunun bizim ağla salınmağından nə mənim xəbərim var, nə də qohum əqrəbamın. Eyvaz əmi məzəli əhvalatlardan ləzzət alan adam idi. Birdən kişini gülməyə tutdu. "Ay Hacı," dedi, "bəs bu necə işdir? Sən vurmadın, mən yıxılmadım. Bismillah, qapımıza cin şeyatın gəlməyib ki." Eyvaz əminin zarafatı Hacının qulağının dibindən keçdi. Hacı eynən daş kimi ağır tövrdə soruşdu: "Deməli nişanı siz qaytarmamısınız? Bizim başımıza havazat gəlməyib ki, axşam qızımıza nişan qoyaq, gecə yarısı da qaytaraq geri?" Hacının üzü birdən-birə canlandı. Onda belə çıxır ki, düşmən işidir. Ayrı nə ola bilər? Səhər tezdən durub görmüşəm ki, tövlənin kilidini sındırıb, qapısını da taybatay açıq qoyublar. Qoyunlar da yoxdur. Ayrı cür ola bilməz. Ya sənin düşməninin işidir, ya da bizim. Hacı dedi: "Düşmən yatmayıb." Eyvaz əmi təsdiq etdi: "Heylədir. Özü də lap yəqin bu obadandır. Yoxsa ayrı yerin adamı bu iki daşın arasında hardan bildi ki?" Söz yox ki, bu obadandır. Eyvaz əminin keyfi qalxdı ulduzun yanına. "Buyur, gedək bizə Hacı. Qoy düşmən görsün, gözü çıxsın." Elə bil ki, Hacının da buzu sınmışdı. "Yox," dedi, "gedək bizə." "Nə olar Hacı, gedək sizə," deyə Eyvaz əmi dərhal razı oldu. Eyvaz əmi bilirdi ki, nə vaxt, lap gecə yarısı da Hacının evinə getsən, onun quzu bozartması, ərik qaysavası dərhal hazırdır. Eyvaz əminin ləzzətli yeməklərlə arası saz idi. Onlar Hacının damına tərəf gələndə qonum-qonşu təəccüblə baxırdı. Yəqin düşünürdülər ki, bəs sarı kərə qoçla erkəklərin qayıtması nədir, bu qolboyun olmaq nədir? Qapıya çatanda Hacı doqqazın ağzında dayanıb onlara baxan 19 yaşlı oğlu Fərhada dedi: "Erkəkləri çıxart, qat qabağına, apar sal Eyvaz əmigilin tövləsinə." Fərhad qaşqabaqla atasına baxıb sanki təəccüblə soruşdu: "Necə yəni apar?" Bəs Hacı oğlunun sərt sükutunu başa düşüb əlavə etdi: "Qoyunları Eyvazgil qaytarmayıb. Necə deyirəm, heylə də elə." Fərhad yenə də heç nə başa düşməyərək dönüb ağla tərəf getdi. Gülgəz qabağa çıxaraq bu əhvalatdan heç nə başa düşməsə də, yarı yaşmanıb ciddi tövrlə dedi: "Xoş gəlmisən Eyvaz." "Xoş günün olsun Gülgəz." Ay gidi dünya. Gülgəz də qocalarmış. Gülgəzin də ürəyi bir təhər oldu. Bir an arvada elə gəldi ki, bir vaxt dərdindən öldüyü bu Eyvaz elə indi də onun ən əziz adamıdır. Gülgəz lap qədimdən bilirdi ki, Eyvazın yaxşı dəmlənmiş çaydan xoşu gəlir. Obada da Gülgəzdən yaxşı çay dəmləyən, Gülgəzdən dadlı tamlı bişmiş bişirən kim idi? Arvad Hacı ilə Eyvazın qabağına təzəcə qalaylanmış iri məcbəyə qoydu. Papiros kağızı kimi ağ yuxa, üzlü motal pendiri, kəlbəcər balı. Bu səhər yığılmış qaymaq gətirdi. Sonra gedib bişdüş olan Çalvıstandan çay göndərdi. Çayın lalə kimi qırmızı rəngi, ətri Eyvaza ləzzət verdi. Gülgəz özü də çay gətirən uşağın dalınca gələrək alabəzək nazik dəmirlə örtülən sandıqdan qənd nabat çıxarıb məcməyə qoydu. Eyvaz əmi balaca İran stəkanlarındakı çayı yuxarı qaldıraraq "Allah," dedi, "bizim arvadlara belə qabiliyyət verməyib də." Gülgəz Eyvaza sərt bir nəzər salıb damdan çıxdı. Hacı Eyvaz əminin üzünə baxmadan öz-özü ilə danışırmış kimi: "Bu məsələ," dedi, "düşmən işinə də oxşamır. Əgər qoyunları səni tövləndən düşmən çıxarmışdısa, elə götürüb gedərdi. Daha niyə gətirib ağlı ötürürdü? Elə mən özüm də bunu fikirləşirdim, Hacı. Məətəl qalmalı işdi." Haramıda Ərşadgillə Eyvaz əmigilin komaları da, otaqları da qonşu idi. Eyvaz əminin qoyunu o qədər çox deyildi. Qardaşı oğlu Qaraca özlərinin də 15-20 qoyununu ona qatıb otarırdı. Günorta üstü Ərşad bir də gördü ki,
dayısı oğlu Şamxal həmin sarı kərə qoçla 3 erkəyi budur. Atın qabağına qatıb gətirdi öz sürülərinə. Ərşad məətəl qaldı ki, bu nə əhvalatdır? Deməli nişan pozulmayıb. Özünü bilməməzliyə qoyub Şamxaldan soruşdu. Dayı oğlu, bu heyvanlar hara işidir? Şamxal da cavab verdi ki, Sərvinazın nişanı üçün Hacı Tanrıverdinin gətirdiyi heyvanlardır. Yenə də qan vurdu Ərşadın başına. Bir dəqiqə bir yerdə qərar tapıb dura bilmədi. Axşam çağı qoyunu gətirib ağla doldurandan sonra Qaracıya dedi. Dayı oğlu, gəl bizim çomaya, ətimiz var. Ərşad səhər Ağuya gedən toğlunu kəsmişdi. Qoyun qığından çomada ocaq qaladılar. Ərşad toğlunun xeyli hissəsini quyruqlu zadda doğrayıb doldurdu, his basmış tavaya. Sonra da tavanı qoydu üçbucaq xalında ocağın qırağına düzülmüş daşların üstünə. Çomada çıraq yox idi, ancaq ocağın işığı idi. Sərvinaz sarıdan dərd Ərşadı yandırırdı. Odur ki, dinib danışmırdı. Üzündən, gözündən od yağırdı. Ocağın üstündə qovrulan əti acığından tez-tez qarışdırırdı. Biraz bişəndən sonra tavanı götürüb qoydu ortalığa. Birinci Ərşadın kiçik qardaşı Əli doyub çəkildi. Sonra Qaraca, yaman yağlıdır, tay mən kar kəsə bilmirəm, deyib çəkildi. Ərşad acıqlı-acıqlı dedi. Ay tanrısız, yağlı ye, qüvvət olsun dayına, armud qaxı kimi qurumusan. Ərşad ocağın zəif işığında bozartmanın hamısını yeyib, tavanın az qala yarısınacan olan yağını da çəkdi başına. Sonra üçü də qalxıb çıxdı bayıra. Əli dedi. Göydə ulduz var, səhər gün çıxacaq. Qaraca dedi. Dünən gecə də sürüyə canavar girməsindən ehtiyat eləyib yatmamışam. İndi yuxu gözümdən tökülür. Əli dedi. Dünən gecə quduz dəymişlər, üç atılan səsini eşitdilər. Ağlın kəsməsin, bu gecə sürüyə yaxın düşələr. Qaraca qaranlıqda Ərşaddan soruşdu. Mamoğlu, mən ölüm, üç atılan hara işidir? Dayı oğlu, adamsan. Dünən soruşdun, dedim nə borcuna. Ərşad girib üç atılanı komadan çıxardı. Patronu xəzinəyə verib qaranlığa dalbadal 3 güllə sıxdı. İtlər bir ağızdan hürüşdü. Ayə, o nə güllədir, hey, deyə qaranlıqda lap uzaqdan çoban Kərəmin səsi eşidildi. Ərşad dedi. Yeriyin siz biraz yuxulayın, mən hələ yatmıram. Sonra sizi durğuzaram. Onda qağa, mən ölüm, sərvaxt ol. Qiyamadınlı çobanları bu gün də o üzdə canavar sürüsü görüblər. Qaraca bunu deyib özünü verdi qoyunun içinə. Sürüdə ən yaşlı azman olan öyəcin yanında keçə cürcənəsinə bürünüb yıxıldı yerə və həmin dəqiqə getdi şirin yuxuya. Ərşad qardaşı Əliyə dedi, yeri, sən də yuxula. Əli çomaya girib, hələ də az-az közərən ocağın qırağında keçə cürcənəsinə bürünüb yatdı. Bayır yaman şaxta idi. Ərşad biraz gözlədi. Sonra öz kömalarından bir çatı götürüb yavaş-yavaş yaxınlaşdı dayısıgilin ağılına. Yəqin məsələ idi ki, itlər onu tanıyırdılar. Ərşad heç vaxt onları öz itlərindən ayırmazdı. Yəni öz itlərinə nə versəydi, onlara da verərdi. Ərşad girdi qoyunların içinə. Əvvəl Qaracanın yanına gəldi. Gördü ki, gədə div yuxusuna gedib. Sonra yavaş-yavaş qoyunları diqqətlə gözdən keçirə-keçirə irəliləyib hacının 3 erkəyi ilə sarı kərə qoçunu tapdı. Gördü ki, 4'ü də baş-başa verib yatışıblar. Ərşad qoyunların xasiyyətini bilirdi. Ona görə də əvvəl sarı kərə qoçu qabağına qatıb, itəliyə-itəliyə sürüdən çıxardı. O biri 3 erkək də onların ardınca getdi. Sonra Ərşad qoyunları ağıllardan xeyli uzaqlaşdırıb balaca bir dəriyə saldı. Sonra sarı kərə qoçu qaranlıqda yerə yıxıb çatı ilə ayaqlarını bağladı. Bilirdi ki, o biri erkəklər də qoçdan uzaqlaşmayacaqlar. Sonra qoyunları orada qoyub tələsik qayıtdı öz kömalarına. Gördü ki, qardaşı şirin yuxudadır. İstədi oyatsın, ancaq qıymadı. Dedi qoy biraz da yatsın. Çıxdı bayıra. Göyə baxıb ulduzlarla müəyyən etdi ki, gecədən o qədər də çox keçməyib. Fikirləşdi ki, nə qədər tez getsə, o qədər yaxşıdır. Uzun yoldur. İçəri girib qardaşını tərpətdi. Bu yerlərdə cavanlar sərvat yatmağa öyrəniblər. Əli diş atılıb soruşdu. Nə olub Dur ayağa. Gözünün acısını aldım bəsdir. Mən gedirəm qışlağa. Əlinin qoyun əhvalatından xəbəri yox idi. Ərşad bu barədə ona heç nə deməmişdi. Amma Əli bilirdi ki, qardaşı Sərvinaza aşiqdir. Bilirdi ki, obuya da ondan ötürü gedir. Ona görə də soruşmadı ki, qışlağa niyə gedirsən? Ərşad tapşırdı ki, Qaraca soruşsa, desin naxoşlamışdı. Bel-buxunu qırılırdı. Getdi özünü küpələtsin. Alxanlı Haramiyə Kürdobadan yaxın başqa bir obaydı. Hamı da bilirdi ki, həmin obada Ərşadın siğə qardaşı var. Ərşad qoyunları gizlədiyi dərəyə inib gördü ki, sarı kərə qoç bağlayıb qoyduğu kimi eləcə də uzanıb yerdə.
O biri erkəklər də boy-boya verib dayanıblar yanında. Ərşad əyilib qoçun ayağını açdı. Çatını dəstələyib heyvanları saldı qabağına. Ərşad göydə sayrışan ulduzlara baxıb müəyyən elədi ki, işıqlanmamış çatacaq Kürdobaya. Sonra hansı ulduzu isə tuş tutub yönəldi Kürdobaya sarı. Yeridikcə elə bir sərvinaz sarıdan içərisini yandıran od da artırdı. Ərşada demişdilər ki, Nuru, yəni Hacının o maçışkıya oxşayan oğlu bu günlərdə gələsidir Kürdobaya. Deməli sərvinazla nişanbazlığa gəlir. Birdən qaranlıqda gözünün qabağına gəldi ki, dayısıgilin damının dalındakı qalın çəkillikdə Nuru ayağı sürüşkən arvad kimi irişə-irişə sərvinazın əlindən tutub. Qaranlıqda Ərşadın ağzından, gözündən od çıxdı. And içdi ki, əgər heylə şey olsa, dayısını da, o maçışqa Nurunu da həmin bu üç atılanla öldürüb, sərvinazı da atın tərkinə basıb bu dünyadan ilim-ilim itəcək. Qoy ondan sonra nə olursa olsun. Ərşad belə düşündükcə addımlarını da yeyinlədir. Heyvanları nəfəsini dərməyə qoymurdu. Doğrudan da dan yeri işıqlanmamış Ərşad girdi obaya. Hacı Tanrıverdinin yurduna yaxınlaşanda yenə də itlər hürüşdülər. Yenə də Ərşadı tanıyıb səslərini kəsdilər. Ərşad yenə də keçən dəfəki kimi qoyunları ağla salıb çubuqdan hörülmüş qapını çəkib örtdü. Ağacı da qoydu dalına. Sonra daha evlərinə getməyib özünü verdi Köndələnçay boyu bitmiş qamışlığa. Lap qaranlıq bir yer tapıb, tüfəngin qayışını qoluna dolayaraq yapıncısına bürünüb yıxılıb yatdı. Sərvinaza aşiq olandan sonra Ərşad 2 erkək satıb özünə təzə yapıncı almışdı. Səhər tezdən qara avtofanı götürüb dəstəmaz üçün qapıya çıxan Hacı qoyunları yenə ağılda görüb Bismillah dedi. Hacı hər şeydən ürkən, təşvişə düşən adam deyildi. Amma bu dəfə elə bir kişinin tükləri ürpəndi. Bir anlığa qoyunlar ona cin şeyatin kimi göründü. Hacı duruxdu. Sonra lənət şeytana deyib ağla yaxınlaşaraq qapını diqqətlə nəzərdən keçirdi. Söz ola bilməzdi ki, əl ilə bağlanıb. Açılmasın deyə uzun ağac sürməni də keçirmişlər qapının dalına. Hacı Allaha inanan ağıllı adam idi. Yəni bilirdi ki, bu cin şeyatın işi deyil. Cinlərin işi gücü qurtarıb bəyəm, durub Hacı ilə belə oyun oynasınlar. Sonra Hacının arvad uşağı, qonum qonşu bayıra çıxıb işdən hali olanda yerlərində quruyub qaldılar. Hacı sakit ifadə ilə oğlu Fərhada dedi. Yürü, Eyvaz əmini çağır bura. Fərhad qaşqabağını töküb dedi. Əşi, biz niyə gedək onların ayağına? Lazımdır, qoy onlar gəlsinlər. Hacı sərt ifadə ilə dedi. Get Eyvaz əmini çağır. Fərhad miniyə təzə öyrədilmiş çılpaq dayın üstünə tullanaraq qəzəblə çapdı Kərbəlayı İbixanlara tərəf. Eyvaz da gəlib qoyunları Hacının ağlında görəndə lap yerində dondu. Az qaldı kişinin başına hava gəlsin. Hacının başı üçün dedi. Dünən Şamxal özü bunları aparıb haramıda qatıb qoyuna. Hacı soyuq tərzdə dedi. Yox Eyvaz, belə zarafat olmaz. Hər nə məsələdir, siz tərəfdən gəlir. Belə şey olmaz. Biz cəmaat içində biyabır oluruq. Qonum qonşu o yandan bu yandan baxır, deyir görəsən bu nə oyundur. Eyvaz əmi doğrudan da qapılarda boy-boya verib, o yandan bəri tamaşa eləyən qonşulara bir nəzər salıb dedi. Ay hacı, vallah atamın göru haqqı. Mən özüm də bu işə məhtəl qalmışam. Əgər bunu eləyən düşmən köpək oğludursa, ona nə düşüb ki, 4 saz erkəyi haramıdan gətirib bir də salsın sənin ağılına. Burada nə isə bir sir var. Arvadların, uşaqların üzündə bir vahimə peyda olmuşdu. Hacının 95 yaşlı anası ballı qarı azca qəddi əyilmiş halda irəli yeriyib. Ay hacı, dedi. Bəlkə uşaqlardan biri gedib Molla Hüseynquluya baxdırsın. Yadındadırmı? Neçə il bundan qabaq sənin göydəmir atını hər gecə aparıb çapıb dildən salırdılar. Eyzən səhər durub görürdün ki, heyvan qantərin içindədir. Özünün də yalını xırda-xırda hörüblər. Onda bəyən Molla Hüseynqulu demədi ki, cin dərəsindəki hallardır, gecələr atı minib çapan? Eyvaz əmi, ay ballı nənə, dedi. Molla Hüseynqulu lotunun biridir, qoy o yana getsin. Ballı nənə təşvişlə dedi. Əstəğfurullah elə, Eyvaz günahdır. Eyvaz əmi gülüb. Nə günah olacaq, ay nənə, dedi. Molla Hüseynqulu hər kətdə bir arvad sığa eləyir. Hələ desən, ayrı işlər də var. Molla Hüseynqulunun gözəl səsi var idi. Mərsiyə zad oxuyanda adamları hönkür-hönkür ağladırdı. Amma cəmaat arasında belə danışırdılar ki, Molla hər dəfə mərsiyəyə başlamazdan əvvəl xəlvətcə bir qədəh konyak nuş eləyir. Bir saatın içində Kürdobaya küy vuruldu ki, Hacı Tanrıverdinin ağlında möcüzə baş verir. Nişan üçün gedən qoyunları gecə Eyvaz kişinin tövləsindən çıxarıb, qaytarıb salırlar yenə də Hacının öz ağılına. Oba arvadları topa-topa olub, oradan buradan yozmağa başladılar.
Hərə bir cür yozurdu. Kimi deyirdi, görünür Tanrı razı deyil Sərvinaz Hacının gəlini olsun. Kimi deyirdi, Eyvazın əməlidir. Allah çıxarır qabağına. Heç kəs ağlına sıxışdıra bilmirdi ki, bu insan işidir. İndi arvadlar bismillah deməmiş damlarına tək girmirdilər. Uzun götür-qoydan sonra bu qərara gəldilər ki, qoyunları qaytarıb gətirən cin dərəsindəki cinlərdir. Kürdobanın quzey tərəfində olan geniş cin dərəsində otlayan heyvanın dalınca getməyə heç kəs cürət eləmirdi. Bu soyuq qış gecələrində cin dərəsində uluyan çaqqalların səsi adamların ətini ürpəşdirirdi. Dan yeri qızarıb hava işıqlaşan kimi, qamışların arasında div yuxusuna getmiş Ərşad oyanıb dərhal qalxdı ayağa. Yapıncısının, saçaqlı papağının toz torpağını çırpdı. Ərşad bilirdi ki, hər səhər Sərvinaz biraz aşağı tərəfdə qamışlığın arasından keçən cığırla suya gedir. Ona görə də gəlib cığırın yaxınlığında, qamışlıqda gizləndi. Bəzən tək-tək, bəzən 2-1-3-1 qız gəlin keçib gedərək, köndələn çaydan sənəkləri doldurub qayıdırdılar. Ərşadın səbri qərarı kəsilirdi. Fikirləşdi ki, yəqin damda suları var, ona görə Sərvinaz gəlmir. Əgər gəlməsə, elə bu zaman yeyin addım tappıltıları və qız gəlinin arxalıqlarının yaxasına düzdükləri gümüş pulların cingiltisi eşidildi. Ərşad bu yeyin addım səslərini bir böyük qoşunun içində də tanıyardı. Qamışları azca aralayıb gördü ki, budur. Sərvinaz çiynində iri mis səhəng o yandan bəri maral kimi gəlir. Ürəyi tıp-tıp eləyə-eləyə gözlədi. Sərvinaz onun tuşuna çatanda qamışlıqdan çıxıb şax dayandı qabağında. Bismillah, bismillah, deyə qız içini çəkib ona baxdı. Ay tanrısız, canavar kimi qəfil qamışlıqdan niyə çıxırsan? Qorxdum. Qamışlıqdan çıxdım ki, səni yeyim, deyib Ərşad zarafatla balta kimi sağlam dişlərini bir-birinə vurub şaqqıllatdı. Qız gülümsəyib məzəmmətlə dedi. Arsızın sözünə bax, Ərşad gülə-gülə yana-yana cavab verdi. Arsız sənsən ki, nər kimi maman oğlunu qoyub, Hacı Tanrıverdinin Matışqa oğluna gedirsən. Sərvinaz böyük bir sirr açırmış kimi pıçıltı ilə dedi. Cin dərəsindəki hallar 2 dəfənin ikisində də Hacının nişanını geri qaytardı. Ərşad canının hövlündən gülüb dedi. Gözünə dönüb o cinlərin. Yaxşı eləyib nişanı geri qaytarıblar. Boy, boy, deyə Sərvinaz dəhşətlə səsləndi. Bismillah elə, ay tanrısız, yazıqsan. Ölmüş də maman oğlu yazıq olsun. Gəl bəri, sənə sözüm var, deyə o qızın əlindən tutub qamışlığa çəkdi. Yavaş atamrısız, qamışlıqda nə işin var mənim, deyə qız dartındı. Ta bilmədi ki, bu saat fələkdə gəlsə, onun əlini Ərşadın əlindən qopara bilməz. Qamışlığın lap qalın bir yerində Ərşad dayanıb dedi. Səhəngi bir hovur yerə qoy. Sərvinaz gülə-gülə dedi. Yaxşı, əlimi burax. Ərşad qızın əlini buraxıb, səhəngini də çiynindən alıb qoydu yerə. Bütün bunlar 15 yaşı hələ tamam olmayan Sərvinaza həm maraqlı, həm də gülməli görünürdü. Ərşad dedi, bura bax dayı qızı, mən ölüm, o Matışqaya oxşayan Nurunun nəyinə aşıq olmuşsan? Sərvinaz gülüb dedi, aşıq nədir, ay tanrısız? Əsli zat deyiləm ki, aşıq olam. Bəs aşıq olmamsan, niyə o dəfə o Bakıdan obaya gələndə çəkillikdə dayanıb gülə-gülə onunla pıçıldaşırmışsan? Pıçıldaşıb nə danışırdıq ki? Mən nə bilim, eşqdən, sevgidən. Sərvinaz yoldan keçənlərin eşidə biləcəyini də vecinə almayıb bəkdən güldü və bu gülüş Ərşadın qanını coşdurub başına vurdu. O qızı bərk-bərk bağrına basıb dalbadal öpdü. Sərvinazı birinci dəfə idi oğlan öpürdü. Özü də elə öpürdü ki, qız nəfəsini dərməyə macal tapmırdı. Ancaq Sərvinaz bu yaxınlıqdan o qədər ləzzət alırdı ki, az qalırdı özündən gedib yıxılsın. Birdən cığırla suya gedən qız gəlinin danışığı, gülüşü eşidildi. Ərşad qızı buraxdı. Sərvinaz ona elə bir ifadə ilə baxdı ki, elə bil dayısı oğlunun öpməyində bu qədər şirinlik olduğuna təəccüb edirdi. Ərşad yana-yana dedi. Dayı qızı, mən ölüm. De görüm, sən doğrudan o Matışqa Nuriyə getmək istəyirsən? Sərvinaz fikirli-fikirli çiyinlərini atdı. Sərvinaz Nuri ilə həmin çəkillikdəki görüşlərini xatırlayır. Düşünürdü ki, görəsən niyə o zaman Nuru da onu Ərşad kimi döşünə basıb öpmədi? Ərşad hirslənib təkrar soruşdu. Ona getmək istəyirsən? Qız bu dəfə dərindən nəfəs alıb yenə də çiyinlərini atdı. Ərşad yana-yana dedi. Bura bax dayı qızı, sən öl. 2 dünya biri ola. Biri də heç. Sən mənimkisən. Qız gülüb dedi. Sonra cinlər sənin də nişanını geri qaytararlar ha. Qələt eləyərlər. Sərvinaz qorxdu. Bismillah, ədə bəsdir. Dayı qızı, sən mənə hə de, başqa şeylə işin yoxdur. Gəlirsən mənə? Mən nə bilim. Bəs kim bilir, ay tanrısız. Əmim kimə verər, ona da gedərəm.
Dayım dünyagirin biridir. Hacı Tanrıverdi dövlətlidir deyin. Səni verir onun Matişka Sifət oğluna. Sərvinaz güldü. Matişka niyə olur? İntihası qız kimi göyçək oğlandı dayına. Sərvinazın oğlana qız kimi göyçək deməsi Əlşada ləzzət verdi. Bəkdən gülüb dedi. Heyli qız kimisinin yüzünün boğazını bir dərədə üzüb ataram. Sərvinaz Əlşədin meydan kimi geniş sinəsinə, qıpqırmızı sifətinə baxıb ürəyindən keçirdi ki, maması oğlu onu bir də sinəsinə basıb öpəydi. Əlşad dedi, bax dayı qızı, budur deyirəm. Əgər məni qoyub ona getsən, qan yerinə su axacaq. Sərvinaz gülə-gülə dedi, atanrısız, obada qız elə bir mənəm. Onu bunu bilmirəm. Dedim, mətləbimi eşitdin. 2 ayağını dilə bir başmağa, denən ki ona getmirəm, vəssalam. Birdən Sərvinaz səhəngi götürüb qaçdı cığıra tərəf. Əlşad arxadan səsləndi. Eşitdin nə dedim? Sərvinaz qayıdıb gülə-gülə ona baxaraq hə mənasında başını tərpədib qaçdı. Əlşad da heç kəs görməsin deyə qamışlıqdan ehtiyatla çıxıb o tərəf bu tərəfə baxa-baxa hər yerdə çöllə yol aldı Haramya sarı. Eyvaz əmi dedi. Hacı, nişanımız nişandır. Ancaq erkəklər qoy qalsın hələlik sənin süründə. Görək bu əhvalatın axırı nə olur? Hacı da ağır-ağır cavab verdi ki, nə olar, qalsın. O heyvanlar onsuz da sənindir. Ancaq hamı, o cümlədən Hacı da bilirdi ki, Eyvaz əmi yeyib içən adamdır. Gecə ayrı bir erkək kəsdirib göndərdi gələcək qudasına. Dediyim kimi, inqilabdan sonra Eyvaz əminin güzaranı əvvəlki kimi deyildi. O zaman, yəni inqilabdan əvvəl böyük qardaşı pristav naçalnik kimi vəzifələrdə olurdu. Bütün mahalda sayılan adam idi. Onun səbəbinə Eyvaz əminin də gəlhayı idi. Divan dərədə qardaşına işim düşər deyə bəxşiş at gətirən kim idi. Dəvə bağışlayan kim. Qoşa erkək gətirən kim. Amma indi nə var ki? Eyvaz əmi özü də zəhmətə öyrənməmişdi. Ona görə də inqilabdan sonra qoyun quzu qaldı çobançoluq ümidinə. Qoyunçuluq da elə şeydi ki, gərək özün can yandırasan. Gecə gündüz üstündə olasan. Odur ki, Eyvaz əminin sürüsü 100-dən o yana keçmədi ki, keçmədi. Eyvaz əmi cinə filana inanan deyildi. Düzdür, hacının yanında özünü inanan kimi göstərdi. Amma hey fikirləşdi ki, bu kimin işi olsun? Birdən ağlına gəldi ki, bəlkə Ərşaddır bunu eləyən. Sonra da fikirləşdi ki, Ərşad canavar kimi bir şeydir. Lap 1-2 il bundan qabağacan Haramıda, yaylaqda peşəsi qaranlıq gecələrdə ayrı obaların sürülərini yerimək idi. Sonra Surxay obaya gələrək çağırıb təpindi ki, farağat otur, mamoğlu, tutulub elərsən, biz də biyabır olarıq. Doğrudur, Ərşad yenə o qədər də farağat oturmurdu, ancaq daha ağ da eləmirdi. Lap bəlkə ətsizləyəndə gecə hacı kimi varlıların sürüsünə yeriyib 1-2 toğludan, erkəkdən gətirib kəsərdi. İndi Eyvaz əmi düşünürdü ki, dünyasında Ərşad o cür erkəkləri sağ-salamat aparıb hacının ağlını ötürməzdi. Özü də oğlunun əlindən yanıqlı ola-ola. Eyvaz əmi nə qədər çək-çevir eləyirdisə, bu işi bir yerə bənd eləyə bilmirdi. Ərşad da dalbadal sifariş göndərirdi. Qızı mənə verməsə, dayımı da, hacının oğlu Nurunu da öldürəcəm. Eyvaz əmiyə onu da xəbər verdilər ki, Ərşad Haramıda tüfəngli patrondaşlı gəzir. Gecələr gəlib Kürdobada dayısıgilin damının yan yörəsində hərlənir. Lənət sənə kör şeytan. Eyvaz əmi hirslənib Ərşadın ata tərəfdən 7 arxa dönənini söyüb tökürdü çölə. Eyvaz əmi Ərşadın bacısı Narıngülü çağırıb dedi. Abala, get o qardaşına başa sal ki, tay iş işdən keçib. Bax, bu Qarabağda kimin qızını istəyir, gedib alım ona. Amma bu fikri başından çıxarsın. Hacı Tanrıverdi'nin tayfası qollu budaqlı nəsildir. Bizi onlarla düşmən eləməsin. Narıngül də ata minib getdi Haramya. Bir gün sonra qayıdıb xəbər gətirdi ki, dayı, bacın oğlu Tanrıya bəndəlik eləmir. Dediyinin üstündə elə durub ki, fələk də gəlsə onu fikrindən daşındıra bilməz. Deyir dayıma deyinən, Sərvinazı mənə versə, ölənəcən onun quluyam. Verməsə, qan eləyib qaçaq olacam. Narıngül bunu xəbər verib ağladı. Ay dayı, dedi, qabağında ölüm. O da öz kəsiyindir. Kasıb olanda nə olar? Vallah, Sərvinazı çiynində gəzdirər. Eyvaz əmi hirslənib özündən çıxdı. Sən də elə qardaşının taysan. Hamınız atanız tərəfə çəkmisiniz. Narıngül söz altında qalan gəlin deyildi. Gözünün yaşını yaylığının ucu ilə silib, ninəhə ilə deyirsən dayı, dedi. Bizim əmimiz Kərbəlayı Əsəd sənin üstündə gedib lap qapısında Kürd məhərin başına 3 güllə çaxmadı. Keçmişdə, yəni inqilabdan qabaq, Kürdistan mahalında Məhər adlı bir qaçaq peyda olub, girəvəsinə düşən Qarabağlını soyub lüt yola salırdı. Bir dəfə də Eyvaz əmi tək atlı arandan yaylığa gedəndə, dar bir keçiddən keçərkən qəfil biri qışqırır ki, tüfəngi tulla.
yoxsa öldürürük. Eyvaz əmi baxıb görür ki, yolun o tərəf bu tərəfində, qayaların arasından ona tüfəng lülələri tuşlanıb. Görür ki, girəvi əldən gedib. Odur ki, məcbur olur tüfəngi çıxarıb versin. Sonra qaçaqlar Eyvaz əmini aparırlar dağın başında dayanmış başçılarının yanına. Eyvaz əmi ona deyir ki, bu namərdlikdir. Sənin atlıların daşın dalında gizlənib, mənim tüfəngimi alırlar. Mən Kürdobalı Eyvazam. Başçı cavab verir ki, ona görə də bu yekəxanalığının üstündə səni öldürmürük. Düş atdan. Beləliklə Eyvaz əminin atını, tüfəngini alıb pay piyada salırlar yola. Qaçaqlardan biri, hətta Eyvaz əminin təzə gümüşü papağını da başından götürmək istəyir. Amma başçı qoymur. Eyvaz əmi utandığından gündüz gedib obaya girə bilmir. Daşda gizlənib gözləyir. Qaranlıq düşür. Camaat yatanda gedir öz alaçıqlarına. Sonra öyrənib bilirlər ki, Eyvaz əmini soyan Kürd məhərim dəstəsiymiş. Kürd məhərin obası yaylaqda əyri qar deyilən yerə düşübmüş. Kərbəlayı Əsəd qasid göndərib öyrənir ki, məhər gəlib öz obasındadır. Dəstəsi ilə gedir qaçaq məhərin obasına. Ancaq adamlarına deyir ki, uşaqlar, siz burada, qayalıqda dayanın. Özünüzü göstərməyin. Məhərin qapısına mən tək gedəcəm. Kərbəlayı Əsəd bunu deyib, atı sürür düz məhərin alaçığının qabağına. Məhər qapıya çıxır ki, görsün bu tüfəngli, patrondaşlı kimdir? Kərbəlayı Əsəd deyir. Namərd oğlu, igid də el axsaqqalını soyub obasına, arvad uşağının içinə payı piyada göndərib xar eləyərmi? Kürd məhər başa düşür ki, iş nə yerdədir. Əl atır ki, taxta qoburdan onatılanı çıxarsın. Ancaq Kərbəlayı Əsəd cəld tərpənərək tüfəngi hərləyib onun başına 3 güllə vurur. Eyvaz əmi gözlərini yerə tikib, ürəyində Narıngülün sözünü təsdiq etdi. Hələ desən, öz-özünə xəcalət də çəkdi. Bir də ki, axı əvvəl dediyimiz kimi, Ərşadın atası otaylı idi. Eyvaz əmi hardan bilirdi ki, onun nəslində haramzada biri olub, ya yox. Pis nəsildən Kərbəlayı Əsəd kimi mərd igid çıxmazdı. Eyvaz əmi mülayim tövrlə dedi. Sən ona sifariş göndər, farağa tutursun. O tüfəngi zadı gizlətsin. Ağlı əmsi Kərbəlayı Əsədə getməsin. Kərbəlayı Əsəd qaçaqlıq eləyəndə Nikolay hökuməti idi. İndi şura vaxtıdır. Denən dayım deyir ki, ona heyfim gəlir. Dost düşmən var. Yoxsa tutturub bastıraram qoduqluğa. Ondan sonra ha atılıb düşsün. Ay dayı, qurban olum. İndi Kərbəlayı İbxan uşağının axsaqqalı sənsən. Gərək cavanların başına sən ağlı qoyasan. Cavan gülləyə gəlmiş də gərək ipə saba yatsın ya yox. Valla, Ərşad səndən ötürü özünü dağdan atar. Eyvaz əmi yumşaldı. Yaxşı dedi. Sən ona de, hələlik hövsələ eləsin görək. Biraz fikirləşib soruşdu. Düzünü də görüm. Nişana gələn qoyunları 2 dəfə hacının ağlına qaytaran Ərşaddır. Bıyı başıma xeyir əşi dayı. Ərşad dəli zat deyil ki, heyləşə eləsin. Eyvaz əmi fikirləşdi ki, Ərşad dələduzun biridir. Eləməyini eləyər. Amma Ərşad kimi bir canavarın o cür erkəkləri sağ-salamat əldən verməsi ağıl kəsən şey deyil. Bir də dedi, biraz səbr eləyin görək nə olur. Eyvaz əmi həqiqətən də bilmirdi bu dolaşıq işdən necə çıxsın. Bir tərəfdən dövləti aşıb daşan hacı ilə qohum olmaq fikri, o biri yandan da o qoyunların hacının ağlına qaytarılması. Doğrusu ürəyinin dərinliklərində Eyvaz əminin Ərşaddan xoşu gəlirdi. Fikirləşirdi ki, ot parçasıdır. Heç nədən qorxusu ürküsü yoxdur. İş tüfəngə, xəncərə qalsa 100 adamın qabağıdır. Bu barədə rəhmətli Kərbəlayı Əsədin əvəzidir. Ancaq indi dərədə təpədə tüfəng, tapanca bir iş görmür. İndi zamanı ayrıdır. Amma hacının oğlu bugün sabah oxumuş bir adam olub qayıdacaq. Eyvaz əmi bir tərəfdən də baxıb gördü ki, iş ləngidikcə cəmaat arasında söz həkət də artır. Qonşu obalara da küyü düşüb ki, cin dərəsinin halları 2 dəfə Eyvaz kişinin qızına nişan gələn erkəkləri gecə qaytarıblar hacının ağlına. Ayrı cür yozmaq heç kəsin ağlına gəlmirdi. Heç kəsi inandırmaq olmazdı ki, Kürdobalının əlinə o cür 4 erkək düşsün. O da hamısını gecənin qaranlığında sağ-salamat aparıb salsın hacının tövləsinə. Cavanlar zarafata salıb deyirdilər. Hacı malın yeməzin biridir. Özünün də bircə donuzu əski idi. Hansı tanrısız onun erkəklərindən keçərdi. Kürdobada hacını sayanlar da çox idi. Onlar bilirdilər ki, hacı bu var dövləti çobanlıqla qazanıb. Hacı Tanrıverdinin Qaradolaq Hacı Şirinə çoban olduğu yaşlı adamların yaxşı yadındadır. O da yadlarında idi ki, Tanrıverdi hələ çoban ola-ola payı piyada zəvvarlara qoşulub həccə getdi. Eyvaz kişi isə cavanlığında neçə-neçə zina eləyən, qız gəlini yoldan çıxaran, dələduzun biri idi. Bütün bunlara görə də ərənlər razı olmayıblar ki, onun qızı Hacı Tanrıverdi kimi bəndənin gəlini olsun.
Eyvaz əmi bunları eşidəndə söz çıxaranların 7 arxa dönənlərini söyüb çölə töksə də, möhkəm pərt olurdu. Narıngül ata minib haramiyə gedərək Ərşada xəbər verdi ki, deyəsən Eyvaz dayı yola gəlir. Deyir ki, qoy Ərşad biraz səbr eləsin. Özü də o tüfəngi patrondaşı gizlətsin. Hökumət bilsə, tutub salar qəzəmətə. Ərşad da cavab verdi ki, dayıma deyərsən, Sərvinazı götürüb öz damımıza gətirməyincə bu tüfəngdən əl çəkən deyiləm. Ay tanrısız, neyinirsən axı Sərvinazı? Deyə Narıngül qardaşını dilə tuturdu. Az qalıb 15 yaşı olsun, amma elə uşaqlığı başındadır. Səhərdən axşamacan dəli keçi kimi atılıb düşür. Özü də hansı bir yaraşıqlı oğlan görür, başlayır irişməyə. Nə çoxdur eldə obada başı aşağı ağır qızlar. Ərşad dedi. Sərvinazın ağzı nədir mənim arvadım olandan sonra ayrı kişi xeylağının üzünə irişə? Bilmirsən ki, başını it qibləsinə kəsərəm? Narıngül gördü ki, fələk gəlsə, Sərvinazı qardaşının başından çıxara bilməz. Ona görə də ata minib qayıtdı obaya. Qız kimi incə-mincə Nuru özünü basılmaz bilən Ərşadı necə məğlub elədi? 3 gün sonra çobanlardan Nəcəf adlı oğlan çörək zat götürmək üçün getmişdi Kürdobaya. Ərşada xəbər gətirdi ki, hacının Bakıda oxuyan oğul gəlib. Özünün də boynunda qırmızı bir xalta. Ayaqlarında da arvad ayaqqabısı kimi işıldayan çəkmə. Nəcəf lağlaqçının biri idi. Ona görə də Ərşad əvvəl inanmadı. Dedi, bəs Nəcəf onu cinləndirmək istəyir. Nəcəf də dedi, özün bil, məndən demək. Ərşad tab gətirməyib tüfəngi, kəməri komada gizlədərək, səhər o başdan düzəldi yola. Gün çatanda Kürdobaya çatıb girdi Hacı Tanrıverdinin damının alt tərəfindəki qamışlığa və ehtiyatla irəliləyib o yerdə dayandı ki, oradan qamışları aralayıb baxanda hacının qapı bacası görünürdü. Ərşad başladı gözləməyə. Hacı çıxıb dəstəmaz alaraq girdi dama. Hacının ortancıl oğlu Fərhad 2 inəyi tövlədən çıxarıb ötürdü damın qabağına. Sonra Gülgəzlə evdə qulluq eləyən arvad hərəsinin əlində bir sərnic damdan çıxdılar. Oğlan buzovları bir-bir gətirib bağladı inəklərin ayağına. Arvadlardan da hərəsi bir inəyin altında oturub başladı sağmağa. Cin dərəsindən obaya tərəf duman yeriyirdi. Qapılarda tez-tez buzov səsi eşidilirdi. Uşaqlar çılpaq atları minib Köndələnçaya suya aparırdılar. Tək-tük evin ağılında 5-6 qoyun görünürdü. Onların sahibləri kasıb olduqlarından, yəni qoyun quzuları az olduğundan daha haramiyə göndərməyib elə qapıda saxlayırdılar. Obadan aralı boz yovşanlıqda çılpaq dəvələr otlayırdı. İtlərdən bəziləri tənbəl-tənbəl gərnəşir. Bəziləri yəqin ac olduqları üçün gözlərini damların qapısına zilləyib yal gözləyirdi. Birazdan Ərşad gördü ki, budur. Nuru içərdən çıxdı. Ərşad ona baxıb təəccüb elədi. Bu qışın günündə əynində qolsuz bir köynək vardı. Başı da açıq idi. Telləri o tərəf bu tərəfə ayrılıb tökülmüşdü yanlara. O damın qamışlıq tərəfində başladı əvvəl o yan bu yana qaçmağa. Sonra ayaqlarını bir müddət yerə döydü. Sonra başladı qollarını tez-tez aşağı-yuxarı qaldırıb indirməyə. Ay tanrısız, bu niyə belə eləyir? Deyə Ərşad təəccüblə düşündü. Ərşad birinci dəfə idi belə şey görürdü. Birinci dəfə idi ki, kişi tayfasının qış günündə əynində matışqa kimi qolsuz köynək. Utanmaz-utanmaz arvad-uşaq baxa-baxa bu cür qaravəlli oynadığını görürdü. Nuru nazik, uzun oğlan idi. Qara damların, qapılardakı malqaranın, yovşanlıqda otlayan dəvələrin fonunda o çox incə-mincə görünürdü. Qız gəlin baxa-baxa onun atılıb düşməyi, arvad qolu kimi nazik çılpaq qollarını oynatmağı Ərşadı hirsləndirib özündən çıxarırdı. Onun boğazını quş boğazı tək üzmək üçün dişi bağırsağını kəsirdi. Dayısı da Sərvinaz kimi canı götürüb belə bir tazıya vermək istəyir. Qonşularda inək sağan, buzov açan, itə yal verən qız gəlinin utandıqlarından Nuriyə tərəf baxmadıqlarını Ərşad görüb hiss edirdi. Ay tanrısız, görəsən hacı niyə çıxıb bu qəmə deyə çıxaran oğlunun üzünə tüpürmür? Sonra Nuru dama girib, əyninə bir meşin gödəkçə geyib, başına da köpqa qoyub yenə də çıxdı bayıra və başladı yavaş-yavaş kənd yuxarı getməyə. Kəndin yuxarısında isə Eyvaz dayısının yurdu idi. Ərşad da bunu görüb hər yerdə qamışlıqla yuxarıya gedirdi. Bir də gördü ki, Nuru dayanıb Eyvaz dayısının damına baxaraq girdi çəkilliyə. Ərşad öz-özünə dedi, sən ölməyəsən, burada iş var. Bəlkə oba adamları elə başa düşərdilər ki, yəqin bu arıq tazı su başına zada gedir. Ancaq Ərşad bilmirdi ki, Hacı Tanrıverdilər su başına evlərinin altındakı həmin qamışlığa gedirlər. Demək burada iş var.
Ərşad oğru kimi cəld və ehtiyatla qamışlıqdan çıxıb çəkilliyə girərək bir çalada gizlənib başladı güdməyə. Bir də nə görsə yaxşıdır. Dayısı qızı Sərvinaz budur. Çəkillərin arasından çıxıb gülə-gülə yaxınlaşdı Hacının oğluna. Gördü ki, Hacının oğlu da arvad kimi irişə-irişə onun əlindən tutdu. Nə isə dedi. Amma yandığından, hirsindən başı, qulaqları güruldadığından Ərşad onun nə dediyini və o yelbeyin qızın nə cavab verdiyini eşitmədi. Yenə oğlan nə isə dedi. Yenə qız güldü. Özü də o tazı qızın əlini buraxmırdı. Ərşad tüfəngini haramda qoyub gəldiyinə heyfsləndi. Yoxsa indi gülləni çaxardı bu tazının arvad kimi irişən üzünə. Ancaq bir də onu gördü ki, oğlan qızı özünə tərəf çəkib ağzını onun üzünə yaxınlaşdırdı. Ərşad şaqqıltı ilə budaqları aralayıb yürüdü onlara tərəf. Oğlan da, qız da diksinib baxdılar. Sərvinaz onlara tərəf gələn maması oğlunu görüb götürüldü. Nuri isə yerindən tərpənməyib Ərşada baxırdı. Özü də nə təəccüb edirdi, nə də qorxurdu. Ərşad ona çatıb başı dəmir topuzlu məşhur çomağını endirdi oğlanın təpəsinə. Yəqin məsələdir ki, çomaq oğlanın başına dəysəydi, ağzını bircə dəfə açıb yumardı. Ancaq Nuru daha cəld tərpənərək çomağı havada tutdu və bir göz açıb yumunca qanırıb Ərşadın əlindən alaraq hərləyib var gücü ilə çəkillərin üstündən tulladı. Sonra gülümsəyib Ərşada dedi. Qohum, yer ağacını götür əkil, adam pusmaq kişi işi deyil. Ərşad, matışqa, sən də kişilikdən danışırsan, deyə cumdu oğlanın üstünə. Nuru Ərşadla əlbəyaxa olub əlləşə-əlləşə dedi. Qohum, yekə oğlansan, burax çıx ged işinə. Amma Ərşad əl çəkməyib oğlana hey budayırdı. Belə vuruşlarda bizim çobanların canı çomaqlarında olur. Çomaqları ki əllərindən düşdü, kütləşirlər. Yəni yumruqla, şapalaqla bir şey eləyə bilmirlər. İndi də elə oldu. Ərşadın yumruqları yöndəmsiz çıxırdı və düz hədəfə dəymirdi. Nuri isə ancaq özünü müdafiə edib yenə dedi. Qohum, adamsan, burax. Ancaq Ərşad oğlanın nəfəsini kəsməyincə əl çəkmək fikrində deyildi. Zərbələri nəticəsiz olduğundan qəzəbi getdikcə artırdı. Axırda bərk söyüşə keçəndə sözü yarımçıq qaldı. Sən demə bu Nuru arıqlığına baxmayaraq yaman fəndgir imiş. Ərşadın başının harasından bir yumruq ilişdirdisə, cavan cöngə kimi sağlam, canlı bir oğlan olan Ərşad tappıltı ilə yerə dəyib hərəkətsiz qaldı. Nuru biraz nəfəsini dərib başladı Ərşadın qollarını açıb yummağa. Qərəz, haçandan haçana Ərşad gözünü açdı və əvvəl təəccüblə oğlana baxdı. Sonra birdən sıçrayıb qalxdı ayağa. Nuru gülə-gülə əlini ona tərəf uzadıb dedi. Gəl barışaq. Axı mən sənin dayının qızına bir pislik zad eləmədim ki. Görünür Ərşadın dayısı qızına aşiq olmağından Nurunun xəbəri yox idi. Elə başa düşürdü ki, Ərşadı bu cür hərəkətə məcbur eləyən əqrəbaçılıqdır, namusdur. Ərşad ona nifrətlə, qəzəblə baxdı. Sonra dönüb sürətlə uzaqlaşaraq çəkillərin arasından çomağını tapıb öz damlarına belə dönmədən birbaşa haramıya yol aldı və düz öz komalarına qədər nəfəsini dərmədən yana-yana getdi. Əli qoyunları örüşə apardığı üçün komada deyildi. Ərşad bərk acıdığına baxmayaraq, hissindən, xəcalətindən heç nə yeməyib, üzü qoyulu köhnə keçə parçasının üstünə yıxılıb, axşam qoyun ağlı qaydana qədər yatdı. Kürdobada zil qaranlıq idi. Amma Hacı Tanrıverdinin damı nəhəng sütunların birisindən asılmış lampa ilə işıqlanmışdı. Hacı oğlu Nurunun gəlməyə münasibəti ilə gələcək qudası Eyvaz əmini qonaq çağırmışdı. Ortalıq ocağında köz təl atılmışdı. Təzə keçələrin üstünə ipək üzlü döşəkçələr salınmış. Yanlarına da zər qotaslı mütəkkələr qoyulmuşdu. Eyvaz əmi ilə Hacı döşəkçələrin üstündə oturub söhbət eləyirdilər. Bütün mal-qaranın, var yoxun bir yerə qoyulacağı barədə cəmaat arasında yayılmış xəbərdən danışırdılar. Hacı çox qayğılı görünürdü, amma Eyvaz əminin kefi kök idi. Ağ samavar dızıldayır, qanovuz rəngli çay da qabağında buğlanırdı. Ocağın üstündə də iri plov qazanı dəm alırdı. Kürdoba cəmaatının əsas yeməyi boz qovurma, külləmə, soyutma ətdən ibarət olurdu. Amma Gülgəz hər cür ləzzətli xörəklər bişirməyi bilirdi. Xörəyinin ətri adamı bir ağaclıqdan vururdu. Gülgəz Şuşa qalasındakı qonaqları tacir Kərbəlayı Bəşirgilə tez-tez qonaq gedərdi. Bu gözəl yeməkləri bişirməyi də onlar da öyrənmişdi. Gülgəz bilirdi ki, Eyvazın zərif, ləzzətli yeməklərdən, istirahətdən bərk xoşu gəlir. Ona görə də bu gecə akule düyüsündən zəfəranlı plov bişirib, altına da əmlik quzu əti döşəmişdi.
Eyvaz əmi bu gözəl istirahətdən, balaca stəkanda buğulanan çayın qanovuz rəngindən, zəfəranlı plovun ətrindən, közü təl atılmış ocağın istisindən ləzzət alaraq istəmirdi ki, belə bir məqamda hacının qanı qara olsun. Ona görə də, ay hacı, deyirdi, hər deyilənə inanmaq olmaz. Bolşeviklər gələndə söz çıxarmışdılar ki, boyu 1 metrdən uzun adamı pulemyotun qabağına qoyurlar. Nə bilim, neyniyirlər. Sonra gördük ki, hamısı yalandı. İndi bu da onun kimi. Eyvaz əmi özü 1 il idi ki, əl altından erkəklərini, cöngələrini, arıq atlarını Şuşaya, Qaryaginə göndərib satdırırdı. Amma 2 dəvəsini, 1 kəhər madyanını, 2 mini yatını, sağmal qoyunlarını hələlik saxlamışdı. Bunlarsız arana yaylağa köçmək olmazdı ki. Qardaşı oğlu Surxay onu inandırmışdı ki, tezliklə kollektivləşmə olacaq. Düzdür, əvvəl vaxtlar bu xəbər Eyvaz əminin ovqatını möhkəm xarabladı. Ancaq sonra dedi, cəhənnəmə ki, cəmaat nətər, mən də heylə. Durub onu da özümə dərd eləməyəcəm ki. Eyvaz əmi belə fikirləşib keyfindən qalmadı. Nuru el adətincə həya gözləyərək atası ilə gələcək qaynatasının söhbətinə qarışmır. Damın yarıqaranlıq tərəfində oturub cavan əmi oğlanları ilə deyib gülürdü. Nuru Ərşadla olan əhvalatı nə Sərvinaza demişdi, nə də ailələrində bir adama. Nuru ağıllı oğlan idi. Bilirdi ki, atasıgil o hadisəni bilsə, tayfalar arasında ədavət düşə bilər. Nə bu tərəfin, nə də o tərəfin cavanları dinc oturmaz. Ərşad bütün ömrünü qoyun dalında dağda dərədə keçirmiş savadsız oğlandı. Nuriyə nə düşüb? Bakı kimi şəhərdə oxuyur. 2 ildən sonra mühəndis olacaq. Sərvinaz da onun xoşuna gəlirdi. Gözəl qızdı. 17-18 yaşına çatanda lap qiyamət olacaq. Doğrudur, ata-ana istəyir ki, bu yay yaylaqda toyları olsun. Amma yox, qız 18-ə çatmamış toy eləmək olmaz. Nuru savadlı oğlandı. Qayda qanunları bilir. Bakıda, lap institutun özündə Nurunun dalınca hərlənən, eyzən söz atan qızlar çoxdur. Hətta Nuru onların bəziləri ilə gəzib dolanıb da. Amma gəzmək ayrı, evlənmək ayrı. Evlənmək məsələsi ilə zarafat etmək olmazdı. Hacı Tanrıverdi kimi atanın da sözündən çıxmaq olmaz. Adam eldə biyabır olar. Deyərlər qınından çıxdı, qınını bəyənmədi. Bir də ki, o nəsildən nanəcib adam çıxmaz. Düzdür, Sərvinaz 5-ci sinifəcən oxuyub. Eybi yoxdur. Sonra bəlkə Nuru onu özü oxutdurdu. Bayırda itlər bir ağız hürüb sustular. Sonra bacadan atılan birinci güllə ağ samavarın başındakı iri, güllü çaydana dəyib bomba kimi partladı. İkinci güllə damın nəhəng qara dirəyindən asılan çırağa dəyib damı zülmət qaranlıq elədi. Damın üstündən tappıltı ilə kiminsə düşüb qaçdığı eşidildi. Oba itləri ağız-ağıza verib hürüşürdü. Əvvəl hacı, ardınca da Eyvaz əmi, hacının oğlanları bayıra çıxdılar. Qaranlıq obanın harasındasa şura sədrinin səsi eşidildi. Ayə, o nə güllədir, hey! Lakin heç kəs cavab vermədi. Çavıstanlardan gələn işıqlar da söndürülmüşdü. Hacı qaranlıqda Eyvaz əmiyə dedi. Belə çıxır ki, güllü atanı itlər tanıyırmış. Yoxsa necə ola bilər ki, onlar qapıda ola-ola yad adam gəlib damın üstünə çıxsın. Gülgəz əlavə etdi. O itlərin qorxusundan quş-quşluğu ilə bu qapıya səkə bilməz. Bəs bu necə işdi ki, gətirib ağla qoyun salırlar, itlər dinmir. Çıxıb bacadan hacının çırağına güllə atırlar, dinmir. Hacı dedi. Əgər bunu eləyən düşmən köpəyoğludursa, niyə adamı atmır? Eyvaz əmi də əlavə etdi. Hacının başı üçün, mən də bu işlərə quruyub qalmışam. Gülgəz kimə isə eşitdirirmiş kimi bəkdən dedi. Hacı Mövlanverdi uşağına sataşan xeyir tapmaz. Hacı Mövlanverdi, Hacı Tanrıverdinin atası idi. Onun Hacı Tanrıverdidən başqa 4 oğlu. Hər oğlunun da neçə oğlu qızı, nəvə nəticəsi var idi. Hacı kinli səslə arvadına dedi. Gir içəri, ayrı çıraq yandır. Samovarın da başına təzə çaydan qoy. Eyvaz əmi dedi. Bəlkə çıraq yandırmayaq, hacı. Hacı bəkdən dedi. Hacı Mövlanverdi yurdunun çırağını söndürmək olmaz. Gülgəz girib damda təzə çıraq yandırdı. Təzə çay dəmlədi. Bayırda Hacı Eyvaz əmiyə dedi. Sən buyur içəri. Nuru da gələcək qaynatasına dedi. Buyurun içəri, bekara şeydi. Eyvaz əmi ilə Nuru dama girəndən sonra Hacı ortancıl oğlu Fərhadı çağırıb yavaş səslə dedi. Yeri tüfəngi götür, sərvaxt ol. İşdi, adam görsən vurma. Başının üstündən at. Özünü çalış tanıyasan. Rayon hökuməti Hacını qayda qanuna tabe olan bir adam kimi tanısa da, o neçə il idi ki, xəlvət ver 5 atılan və naqan tapanca saxlayırdı.
və bu silahlarla heç kəsə dəyib toxunmadıqları üçün özünü hökumət qabağında günahkar hesab etmirdi. Yaylağa köçəndə tüfəngi alaçıq keçəsinin arasından gizlin aparırdılar. Silahsız adam tərəkəmiyə tumançaq arvad kimi görünürdü. Axı necə ola bilər ki, kişinin bir açılanı olmasın? Budur, evində, halal ocağının başında oturduğun yerdə adama belə sataşırlar. Sən də gərək arvad kimi qaçıb gizlənəsən. Çay içdilər. Plovu nazik, sarı buğda yuxası ilə yedilər. Biraz qabaq baş vermiş hadisə barədə bir kəlmə danışmadılar. Sonra Hacı dedi, Eyvaz, yat qal burada. Gülgəz də əlavə etdi, öz evindir. Eyvaz əmi dedi, yox Hacı, gedəsiyəm, gecəniz xeyrə qalsın. Hacı dedi, qoy onda uşaqlar aparıb ötürsünlər. Lazım deyil, ay Hacı. Görürsən, düşmən istəyəndə güllə atmağa məqam tapır.